Vətən müharibəsi zamanı yaralanan hərbi qulluqçumuz Qazi Həsən Mehdiyevin elçilik mərasimindən görüntülər yayılıb. Bu barədə sosial şəbəkələrdə məlumat paylaşılıb. Qazimizin elçiliyini isə tanınmış idmançı Kamil Zeynallı edib. Belə ki, idmançının elçilikdə dediyi sözlər üzlərdə gülüş doğurub. Həsini aldıq, verməsəydilər, qaçıracaqdıq sözlərini deyib. Cütlüyümüzə xoşbəxtlik arzu edirik. Qeyd edək ki, Qazi Həsən Mehdiyev 2-ci Qarabağ savaşı zamanı qəhrəmancasına vuruşaraq hər iki ayağını itirib.